Nakamandır. Bilmem, o bilmeyi neden nakamandır. Yani
özü çevirirsən var. Və siz gənclər, indidən özünüzü bilin ki, aslı yoxdur. Heç vaxt bu işlərə, yəni bu uşaq bilir, heç vaxt. Psixoterapiyə döktüm, ona təzəki olmaq təzə olsun. Yəni, olmuş olduğunu o dərəcəyə gətirib çatdırmaq üçün bu yaralı qəbul edir. Qəbul etdikdən sonra başa düşürsünüz, bunu müvalidə etmək. Amma ağrılı xəstələrdə, AIDS xəstəliklərdə onlar birinci mərhələ, onlar üç etap bir mərhələ keçirlər, yəni bu xəstəliyi qəbul etdikdə. Ən çətin mərhələsi birinci mərhələdir. Onsunda ki, onlar nə mübarizə etmək istəyir, nə buna inanmaq istəyir. Bu zaman, yəni bu mərhələdə çox böyük bir olub damcı və ya hava ilə keçsəydin,
Hamımız yoluxardı. Bəşəriyyət, düz deyirsən, məhv olardı. Aha. Bu xəstələrlə söhbət etmək, görüşmək, yəni təhlükəli deyil. Deyil. Bu virus öz sürmə, asdırma yolu ilə yəni insandan insana keçir. Keçir. Aydın olub ki, məişət əlaqələri zamanı, yəni əl vermək, qucaqlamaq, istifadə etdiyi qab-qacaqdan istifadə etmək, paltar, ərzaq məhsullarından, sudan, ümumi vanna və tuvalətdən istifadə etmək təhlükəli deyil. Necə mübarizə aparmaq? Necə mübarizə aparmaq? Nəzərinizə çatdıraq ki, bunun müalicəsi yoxdur. Hal-hazırda xəçək xəstəliyi kimi, bərəm kimi, bərəm də düzdür, mübarizə aparmaq olur, onun müalicəsi var. Amma AIDS, xərçəng kimi müalicəsi yoxdur. Alimlər də hal-hazırda bunun üzərində çoxlu təcrübələr aparırlar. Lakin onun nəticəsini gözləmək illər çəkəcəkdir. Hal-hazırda gündə, yəni 24 saat ərzində 15 min nəfərdən çox insan AIDS xəstəliyinə tutulur. Bu da dünyada təxminən 40 milyon nəfərdən çox insanların sayısını milyona çatır. Çünki hər saat, hər 10 saniyədə bir insan istər ölürsə, görür bu uxmanı. 7 saniyədə bir nəfər tutulur. Oldu. Sonra nəzərinizə çatdıraq ki, AIDS-in müalicəsi hələ ki mümkün deyil. Bu sahədə alimlər apardığı təcrübələr sarsıdır. Amma onların nəticələri gözləmək çox uzun müddət sürət edir. Belə ki, dünyada orta hesab hər bir dünyada 15 min nəfər bu virusə yoxdur. Hazırda dünya bizdə bu virusun taşıyıcıları 40 milyon yanından çoxdur. İşləmək olar ki, bu həm davam edir. Daha ne fikirleriniz? Daha ne bu infeksiyanın yalmasına bir qarşısı müəyyən qədər almaq. Virusun yoxlanılması, xəstəliyin müalicəsinin kompetensiyalı, yəni məhdud olmasına mübarizə metoduna aiddir. Məhdud olmasın. Yəni o insanların əgər özünü göstərib çəksəydilər, kim razı olardı ki, özünü göstərsin, yəni mən xəstəyəm. Ətrafdakılar onsuz da ondan qaçırlar, biraz da tamam tədqiqat alacaq. Görəm, sən bir fikrinizin. Lakin bundan əlavə, xəstəlik təşkilatçıları əksər hallarda işdən olur və müəyyən təhdidlərə məruz qalırlar. Bunun qarşısını almaq üçün də Azərbaycanda təşkilatlar fəaliyyət göstərir. Əksər hallarda bu vəziyyət hətta ailələrin də dağılmasını gətirib çıxara bilər. Boşanmaların bu aspektdə artımı daha yüksəkdir. Kim istəyir ki, hər an ölüm qolusu altında yaşayarak onu gözləsin. Bundan əlavə bəzi hallarda vardır ki, məsələn, yeni ailələrin tibbi müayinədən keçməsinin zərurliyidir. Əgər tərəflərdən birindən bir virusa aşkar edilərsə, bu zaman tərəf müqabilindən onunla ailə qurmamağı razılığı bu şəkildə çatılacaq. Siz ölüm, bütün hüceyrələrində ölüm virusu daşıyan və ən kiçik qarşısındakı insanı, yəni sizi ən kiçik zəruriyyət təhlükəsi ilə zəmbində həmin virusa yoluqdurmaq qabiliyyətinə malik həsələdə ailə həyatı qurmağa və həmin yoluqmanın ən asan iştirakçısı kimi olmağa razılıq verirsiniz. Belə fikirləşirlər ki, cəmiyyətdən onlara gələn
negatif münasibətlər nəticəsində həmin insanlar cəmiyyətdən uzaqlaşır, yəni həyatdan düşür və nəhayət çıxış yolunda intihabı görürlər ki, bu da onların intihabı sayılır. İndi istəyərdim ki, bir səhvanı, bir səhnəcik hazırlamışıq. Səhnəciyin adı Narkomaniyanın ağzı. Sinari müəllifi, 11 sinif şagirdi, Sevinç, Sevinç. Rejissorumuz Əjdər, Əjdər buyur. İştirak edirlər, aktyorlar, 11 sinifin şagirdləri Əli, Ülvi və Dərman və 10 sinif şagirdi Məhəmməd. Buyurun. Buludlar havanın bağrındadır. Qayalı dağlardan duman yüksəlir, xəyalım gecəni salama gəlir. Çatdırlar bir başa dünya. Bir yandan boşalır, bir yandan doldurur. Düşünən bir beyin bir torpaq olur. Bir yandan boşalır, bir yandan doldurur. Sizin biz gəldik edək, sən yaşadık. Thank you.
Və biz xarici vətəndaşlar arasında aşkar eləməyə başladıq.
ilk Azərbaycan vətəndaşı 1992-ci ildə aşkar olundu donor kimi qan verərkən. Yəni, heç bir əlaməti yox idi. Əfsuslar olsun ki, əvvəlki illərdə əgər biz 10, 40, 50, 100 adamda aşkar edirdiksə, son illərdə bir il ərzində 500-dən yuxarı insanda aşkar edirik. Və aşkar olunanların, bayaq siz çox gözəl dediniz ki, bu infeksiya ən çox gənclər arasında yayılır. Bu çox böyük bizi narahat edən bir problemdir və dünyanın problemidir. Və biz də çalışırıq ki, hər bir ölkə kimi Azərbaycan genofondunun keşiyində durmağa çalışaq. Çünki bu bizim gələcək nəsilləri böyük zərbə altında qoyan bir problemdir. Və mən istəyərdim deyim sizə ki, bəli, aşkar olunanların 80% kişilərdir, qalanı qadınlardır və əsasən də ailəvi yoluxmalar çoxalıbdır. 2000-ə yaxın ailəvi yoluxmalar var. Bu ailələrdə elə ailələr var ki, ata-ana uşaq yox. Artıq orada nəsil ağacının artımından söhbət gedə bilməz. Elə ailələr var ki, ata-ana yoluxub, uşaqlar sağlamdır. Çünki ata əmək miqrasiyasında Rusiyada, Ukraynada harada olubsa, oradan yoluxub qayıdaraq yoldaşını yoluxdurubdur, sağlam uşaqlar var. Elə ailələr var ki, biz onları aşkar edirik, yeni ailə qurmuş ailədə, qadın düşür qadın məsləhətxanasına hamilə zamanı, biz onu da aşkar edəndə onun həyat yoldaşını yoxlayırıq və görürük ki, çoxdan yoluxmuş bir insandır. Və bildiyiniz kimi, Milli Məclisdə çoxdan ailə qurmamışdan qabaq gənclərin mütləq qaydada müayinəsi barədə söhbətlər gedir. Bu şüurlu olaraq aparılmalıdır. Mən gənclərə müraciət edirəm. Onların valideynləri, hər bir Azərbaycan vətəndaşı, hər bir qurulan ailənin sağlam olmasında rol oynamalıdır. Və inanın, gənclərə üzümü tuturam. Fərhad Şirin məhəbbəti, Leyli Məcnun məhəbbəti yox olub gedir, əgər o ailədə xəstə uşaq doğulursa. Mən gördüyümü deyirəm. 17 ildir Tibb Universitetinin Ailə Təbabəti Katedrasında 6-cı kurslara mən saat hesabı dərs deyirəm və gənclərlə 8 ildir ki, gənc ana, gənc ata məktəbi aparıram. İctimai əsaslarla heç bir ictimai birliyim də yoxdur, təşkilatım da yoxdur, layihəm də yoxdur. Yalnız hər gün gördüyüm o psixo-emosional gərginlik, o gənc ailələr ki gəlir, heç bir əlaməti yoxdur, qan nümunəsi götürülür, onda təsdiq olur və ona biz deyirik ki, səndə bu infeksiya var. O məni vadar elədi ki, nə qədər mənə müraciət edən gənc var, o gənclərlə iş görür. Mən eşitdiklərimə görə, mən gördüyünüz bu işə görə çox ürəkləndim. 173 nömrəli məktəb barədə mənim məlumatım var. Çox gözəl məktəbiniz var. Təmirdən sonra, inanın, sizin məktəbə mən çox fərəhlə girdim. Əvvəl mən çox uzun illər bundan qabaq burada olmuşam. Və özüm ərazilər barədə demək istəyirəm. Bayaq dediniz 52 inzibati ərazi. 56 inzibati ərazinin elə bir yeri yoxdur ki, orada bu infeksiya aşkar olunmasın. Və orada verilən məlumatlar bir qədər də dəyişibdir. Bakı Abşorunda, Bakı şəhərində elə bir rayon yoxdur ki, orada çox aşkar olunmasın. Ancaq Yasamal rayonu həm yaşadığım rayondur, həm də mənə təhkim olmuş bir rayondur. Bəli, Yasamal rayonu Bakı şəhəri ərazisində bu aşkar olunmalara görə bir qədər fərqlənən bir rayondur. Və bu rayonun özünün bir xüsusiyyəti də var, bayaq siz dediniz, bu məktəbin yerləşdiyi ərazi. Mən açıq deyəkdir, elə bir ərazi yoxdur ki, orada yoluxma ehtimalı olan narkomanlar olmasın, yüngül həyat tərzi keçirən olmasın, qoboseksual olmasın və s. Lakin siz də bilirsiniz, biz də bilirik ki, statistikada Yasamal rayonunda bu rəqəmlər daha yüksəkdir. Sizdən nə tələb olunur? Savadlı bir gənc kimi öz ətrafınızda olun. Bu məktəbdə bu tədbir keçirilib, gedəcəksiniz məhəlləyə, gedəcəksiniz ailələrə, heç olmasa bu məlumatları çatdırmağa çalışın. Müalicə barədə, çünki bayaq mən eşitdim, uşaqlara qulaq astım, xahiş edirəm, nəzərə alın. Əvvəlki illərdə olan o qorxu azalıbdır. Niyə? Azərbaycan Respublikasında dünyada olan müalicə yalnız 2006-cı ilin noyabrında gəldi. Və artıq mindən yuxarı insan bu müalicəni Azərbaycanda qəbul edir və mütəmadə qəbul edir. Bu müalicənin də mahiyyəti nədir? Üç cür müalicə gedir. Birinci simptomatik müalicə. Bayaq siz eşitdiniz ki, bu xəstəlik nədir? Bu virus düşür orqanizmə, orqanizmin müqavimətini zəifdədir və müxtəlif xəstəliklər baş qaldırır. El arasında buna çoxbaşlı əjdaha deyirlər. Həm endogen, yəni daxili, həm də xarici egzogen xəstəlik törədici mikroorqanizmlər üçün orqanizm açıq qapı rolunu oynayır. Müqavimət olmadığına görə çox ağır fəsadlarla keçir. Simptomatik müalicə, ikincisi bizim apardığımız profilaktik, hal-hazırda mövcud
isə kimyəvi preparatlarla aparılan antiretrovirus terapiyadır. Bayaq orada sizə verilən məlumatda göründü ki, bu virusun morfoloji strukturu çox dəyişkəndir. Yəni, özünü dəyişdiyinə görə buna qarşı vaksina əldə olunmuyor. Lakin aparılan, hal-hazırda aparılan müalicə virusun həmin limfatitlər daxilində artıb çoxalmasını tormozluyor və insanların ömrü uzanır, əlamətlər yoxa çıxır və insanların başqalarını yoluxdurma ehtimalı azalmış olur. Sizi bəlkə yoruram, ancaq istəyirəm savadlı yanaşasınız. Bu müalicə var, hansı müalicə yoxdur? Bu virusu orqanizmdə tam məhv eləyən hələ ki dərman tapılmayıb və kim bu dərmanı taparsa Nobel mükafatı alacaq. Və hal-hazırda sivil ölkələrdə, bir çox ölkələrdə artıq fuziya preparatları eksperimental olaraq yoxlanılır ki, bir gözəl bir gün gözümüzü açıb qulağımız eşidəcək ki, artıq eksperimental yoxlanmış bu preparatlar tam bu virusu məhv edə bilər. Bizim mərkəzdə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 140-cı maddəsinin 1-ci, 2-ci, 3-cü hissələri ilə aşkar olunmuş şəxslər xəbərdar edilir, yazılı xəbərdarlıq verilir və onlara deyilir ki, başqalarını bilərəkdən yoluxdursa, 1 ildən 8 ilə qədər azadlıqda məlum oluna bilər. Buyurun, buyurun. Bizim direktor Atika xanım. İclasda olmalıdır. Buyurun, mən fikrimi qutardım. Əgər sualınız varsa, bilirsiniz, belə bir tədbir neçə saat vaxt keçirəcək? Yox, əstəğfurullah, əstəğfurullah. Çox sağ olun, buyurun sizə bilirsiniz. Sağ olun. Neçə xanım, bizim məktəbə bu cür gözəl məlumatlarla gəldiyinizə görə sizə çox büyük təşəkkürümü bildirirəm. Lalə xanım, Lalə müəllimə, siz də bu cür, nətər deyim, bu cür tədbiri təşkil edildiyinizə görə sizə çox böyük minnətdarlığımı bildirirəm və şagirdlərimizin fəallığına görə də onlara böyük minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, bizim şagirdlərimizi doğrudan da ərazimiz çox da ürək açan ərazi olmadığına görə bu cür tədbirlərin keçirilməsi doğrudan da vacibdir bizim mərkəz üçün. Və sizin burada bu cür gözəl məlumatlarınız bizim uşaqlarımız üçün daha iki qat vacibdir. Ona görə də sizə, müəllimlərimizə və şagirdlərimizə dərin minnətdarlığımı bildirirəm və belə tədbirləri həkimimiz dediyi kimi tək burada, bu sinif otağında qalması deyil. Yəni siz də öz dostlarınız arasında bunları yaymalısınız ki, bu qips xəstəliyinin heç də dostluq münasibətinə, yaxınlıq münasibətinə heç bir əlaqəsi yoxdur. Onlarla daha yaxından sıx əlaqədə olsanız, deməli, onlara yaxından köməkli eləyə bilərsiniz. Məni bağışlayın, ona görə çox olmalıdır, çox sağ olun. Məncə, ailədə, valideynlərdə varsa bu xəstəlik, uşaqların keçmə ehtimalı var. Çox gözəl bir sualdır. Əgər ailədə, uşaqlarda anadan gəlmə, yəni artıq ana bətnində yoluxma baş verməyibsə, ana bətnində yoluxma baş verməyibsə, ailədə əgər valideynlər yoluxursa, qayda üzrə əvvəl biz həmin valideynin uşaqlarını yoluyub, arxain olurduk ki, uşaqlar atadan, valideynlərdən yoluxmuyublar, ana vətlində yoluxmuyublar. Və həmin uşaqlara məişətdə heç bir hava damcı, qabqaca, məişət yolu ilə bu infeksiya keçə bilməz. Yalnız ailədə həmin xəstə adamlara vurulmuş iynə şpris ələ batmamalıdır, onlara təkrar istifadə olunmamalıdır. Üz qırxan, bəli, üz qırxan diş fırçası bu fərdi qaydada istifadə olunmalıdır, başqa cür yoluxma ehtimalı yoxdur. Başqa infeksiyalar, məsələn, vərəm, mən havadan yoluxa bilər, qabqacaqdan, burada isə bu infeksiya belə yoluxma ehtimalı yoxdur. Yəni, qan və cinsi yolundan yoluxmadır. Üçüncüsü, bu iki yoldan biri ilə yoluxmuş ana hamilə olursa öz uşağına. Bətin daxilində uşaq doğarkən və ana südünlə yoluxdura bilər. Buyurun. Biz ona baxırıq. Yəkunlaşdırılan sözü, bir-iki videomuz var, bir-iki videomuz varmışlar. Onların necə?